Mən bay yoxsun. Amma sən mən fikirləşir deyil ki, o çıxsa nə ilə gedəcək, nə tər gedəcək, qucayım gözləyim orada. Amma mən demişəm o sözü. Həssənə. Oy bile, gör nələr işlətmişəm. Allah hamd olsun. Sən o saat 5-də Rıza'ya yazmışam ki, göstər Rıza, anamınca nə bilər? Nərmin, çox sağ ol. Göstər Rıza. Saat gecə 5-də yazmışam ki, Rıza, sən yatmışsan, vicdan əzabından yatan mı? Yazmışam anamınca WhatsApp-a. Yazmışam, yata bilməm, yetim orada, biz çöldə. Sən o. Göstər mənə. Varına yoxuna lənət. Əgər yazmamışamsa, nə deyirsiniz deyin. Burad, yatımsan, çöldə yemək, yatamıram, vicdan azabı gəlir. Oha. O orada qalıb, biz yatırıq. Göstərmə, mesajı. Rıza'ya deyirəm ki, yəni gəlsin gedək də, bax. Hiç edirəm bayla. Göstərmə yazına, şey düşəcək. Edirəm bayla, nə bilim, ona gəldim bayla, bir dənə qoca arvad elə çıxdı, barigaya uşaqdı mənə. Nə bilə? Sifətimə zadımı, qorxdum gəldim. Nərmin, canımsan, uşaqlar hamı mənə tad atsın. Nərmin, bir dənə şəkil edirəm. Hala yaxşı da. Hala yaxşı mənada, maşınının modelinə baxırdım ona görə. Ya, hey ya. Sağ ol çıxdın. Cibona. Sağ ol Cibona. Hədiyə atın da biraz. Çağ. Bu azadlıq əbədi olmuş ha bir. Hədiyə atın. Yapma düşünsün ki. Nə? Əlim əsirdi maşında. Az mənim əlim əsmədim. Baqa belə elə. Nə deyirəm, bu axı ilk dəfə gəldi görə mə. Hər maşında buna deyirəm. Daha hamısı daha çox, atıb töküldü. Deyirəm ki, qorxma, qorxma, nə olmasa, narahat olma, görürəm buna. Yo, elə eləmirdim, yalan verdim. Elə eləmirdim, belə yüngül bir şey deyirdim. Bəlkə də üşüyüb, soyuq olur ona görə. Adam onda qəribə şey. Mən yolda belə edirəm. Ləman mənə verdiyi suala bax. Sən Allah. Elə bil mən hər gün adam zat yandırıram. Belə edirəm. Vaqa bu günahlardan hansına salacaqlar bizi? Elə bir gündə adam gətirirəm bura. Belə edirəm. Buralarda hara. Sən bilərsən də vaqa. Hara dönəcəyim. Deyirəm o mən nə bilim. Olsun bu cizdi. Allahım da olsun. Hara dönəcəyim. Hələ çox adam elə bilir ki, sən tək etmirsən. Bilmirlər mən də olmuşum. Bilmirlər ki, şaqqalatdıran mən olmuşum. Canım. Ləmo, bir dən düş də bloka. Canım, darin kimişim. Ay, belə sənir bunlar zarafatı zaman işindən. Maqə belədi mi? Maqə belədi mi? Anı eyniyim, ama mən... Ona görə vicdan azabı təyirdi, hə? Hələ, nəyini, nə də dedilər ki, çan. Ay, yaxşı da, da aşırı nəşə tökülürdü, ki, yala bu. Sən ö. Mən nətər deyim ki, deyəm. Aba, bitsin, hə, yaxşı, hələ. Hələ, mən deyəmirəm də, qazan, bir. Allahım da sıxılanmıram, çox, çox şükürlər. Satar ev adamı, dicimi çalaqırım, asın. Satmaq söhbət deyil, mən... Yaxşı da. Bildiyim şeyi necə gizlədim? Yaxşı, indi qapını da öz elə sanki. Bir dənə. Sıra səndən. Mən, yox, mən gedəcəm, mən görəcəm bəlkə də var lan. Miri, çox sağ ol. Ay, ölürəm. Sənə hamısı başa düşüb əsəl. Birinci dəfədə maşında minik, onda peşman oldum. Bir səs elə var səsiymiş. Gələcəkdən xəbər verir. Hava da bir də mənə belə eləyir ləman. Maşında yox, belə elə. Deyirəm ki, gir. Göz nə vurursan mənim? Elə bilərlər nəsə gizlədi belə. Qorxuram, baxıram, gizləki baxmırlar. Qorxuram anamınca. Deyirəm, birdən göz vurduğunu görər. Deyər elə bütün poxları vaqə bilir. Buna göz vurdu, sürpə danışmayaq. Sənə qəbərim var, bayaq. Belə belə eləyirəm ki, belə belə eləyirəm ki. Eləmədən, göz vurma. Bizə bax. Durma zaman.
Biliyorum o göz vurma hasta. Onlar da bize böyle sakin nasıl beş dakika sakin tutabilir. Sen değil beş dakika. Parta yoldaşıdılar. Sen ananın sana adama biliyorsun. Bir sen yol gide gide adama ya adama gelmir akıllı böyle beşe falan çeşmeli böyle beşe falan çeşmeli.